Mehriban və bağışlayan Allahın adıyla. Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mübarək Ramazan ayında Allah oruç və ibadətlərinizi qəbul etsin. Bugün incə məqam verilişində dəyərli ilahiyyatçı qonağımızla birlikdə Ramazan fəlsəfəsi haqqında müzakirəmiz olacaq və Lalə xanım, xoş gördük sizi. Salamlayıram. Xoş gördük. Allah oruçlarınızı qəbul etsin, ibadətləriniz qəbul olsun. Mən də hər birinizi salamlayıram Allahın adıyla və bu mübarək ayın gəlişi münasibətilə bütün müsəlman ümmətini başda imam zamanlığı olmaqla təbrik edirəm. Bəli, Allah ibadətlərimizi qəbul etsin. Ramazan fəlsəfəsindən danışaq. Bəli, əuzubillahi minəşşeytanirracim, bismillahirrahmanirrahim. Ramazan ayına elə Quranın təbiricə olan bu ayın yeganə adı zikir olunan ayə ilə inşallah ki, mövzuya daxil olsaq, yine bilirəm, daha yaxşıdır. Bəli, buyurulur ki, Şəhr Ramazan əl-ləzi unzilə fihil Qur'an hudən linnəs vəl-bəyinət minəl hudə vəl-furqan ki, Allah mütəal buyurur ki, Ramazan ayı elə bir aydır ki, Qur'anı, insanların hidayəti üçün olan Qur'an bu ayda nazil olmuşdur və insanlara doğru yol göstərən və açıq dəlilləri aydınlaşdıran və ayıran olan furqan, yəni mənada furqan və Qur'an məhz Ramazan ayında nazil olmuşdur. Və davamıca buyurulur ki, fəmən şəhidə minkum şəhrə fəl yəsumhu ki, buyurulur ki, bu ayı ki yetişdiniz, bəs oruç tutun. Bu insanlar ki, bu ayı yetişdilər, oruç tutmadılar. Bəli, ayədən məlum olduğu kimi, görürük ki, Qur'anın baharı, ki Ramazan ayını belə də adlandırırlar ki, Qur'anın baharıdır, bu ayda nazil olmuşdur. Düzdür, 23 il ərzində Qur'anın iki cür nazil olması var, bütöv şəkildə və hissə-hissə. Bütöv şəkildə olaraq Qədri gecəsində və Ramazan ayında nazil olması qeyd olunur və buna aid ayələrimiz də vardır. Və ümumiyyətlə, nəyə görə Qur'anın baharı olaraq keçməkdədir? Çünki biz bilirik ki, hər bir əkinlə məşğul olan insanlar bu ayda ümumiyyətlə əkin əkməmişdən öncə həmin torpağı şumlayarlar, orada yabanı bitkiləri məhv edərlər, onları oradan uzaqlaşdırarlar və torpağı tam əkinə hazır vəziyyətə gətirərlər. Və insan il boyunca müxtəlif işlər görür ki, onu ilahi mərifətdən uzaqlaşdıra bilir, mənəvi aləmini endirə bilir, yəni azalda bilir. Və bu daxil olmamışdan öncə, Ramazan ayına daxil olmamışdan öncə, Rəcəb ayı və Şaban ayı sanki bir fürsət verilir ki, insan bu aya daxil olmaq üçün özü üzərində işləsin və özündə xoşa gəlməz hərəkətləri, nöqsanlı halları məhv eləsin, yox eləsin və özünü, belə deyək, Ramazan ayına hazırlasın və gözəl işlərə qədəm qoysun. Bir şairimizin sözləri çox xoş oldu və mən istəyirəm ona toxunam ki, buyurur ki, nazildi yerə rəhməti subhan Ramazanda, həm nazil olub ayə-i Qur'an Ramazanda. Hər kəs ki, oruç tutsa, olur xaliqə mehman, əl-həq qalacaq rəhməti qufran Ramazanda. Həqiqətən də buradan görür ki, bu bir qonaqlıq ayıdır ki, bütün müsəlmanları Allah öz süfrəsinə dəvət eləyir və heç birinə fərq qoymadan ki, bu çox ibadət edəndir, bu daha az, bu elimlidir, bu elimsizdir, bunun yaşı azdır, bunun yaşı çoxdur demədən, hər kəsi öz süfrəsində görmək istəyir Allah mütəal və inşallah ki, biz də layiqli mehmanlardan olaq, inşallah bunu dua edirik. Və o ki, qaldı ümumiyyətlə Ramazan ayının fəlsəfəsinə, Qur'anın ayələrinə yanaşdıqda və buyurulur ki, bayaq gördüyümüz kimi buyurulur ki, elə ki, bu ayın daxil olmasını bildiniz və oruc tutun. Bəs bu orucun bizə hansı bir faydaları var ki, Allah mütəal bunu bizə zəruri olduğunu bildirir. Və mən hədislərdən çıxarış olaraq, ümumiyyətlə ayə və hədislərdən çıxarış olaraq,
nöqtələr, qeydlər apardım ki, məxsusən bu ayın bizə hansı ötürdüyü önəmli işlər var ki, onlar bizdə hansı faydaları var ümumiyyətlə. Və bir hədisdə buyurulduğuna görə Allah Mütəal buyurur ki, orucdan savayı bütün işlər sizin özünüzə görə etsə də, amma oruc mənə görədir və onun mükafatını mən özüm verəcəyim. Yəni, Ramazanın ana teması məhz orucdur. Bəli, mühüm olan məsələ burada orucdur. Maraqlıdır ki, nəyə görə orucdur? Biz il boyunca istənilən işlər, düz indi hədislər də toxunacaq ki, məsələn, müəyyən hədislərdə məsumlarımız buyururlar ki, insan məhz bu ayda fəqirləri yaxşı dərk eləyə bilər və ac olanları dərk eləyə bilər ki, bu önəmli bir nöqtədir İslam aləmində ki, bərabərlik və ədalətli yaşayış olmalıdır. Bu da öz yerindədir, amma insanın özünün bir mənəviyyatının paklanması gedir sanki bu ayda. Sanki bir müasir dillə desək formatlanma gedir. İnsan il boyunca etdiyi bütün o naqisliklər və nöqsanlar ola bilir, artıq hərəkətlər ola bilir və bu ayda sanki onları hamısını təmizləyir özünü. Odur ki, biz bilirik ki, Ramazan sözünün bir mənası da yandırandır. Yəni, bütün günahları təmizləyən və yandıran mənasındadır. Və məsumların və Hədrət Peyğəmbərimizin sözünə bir adı da Allahın adı ilə bağlıdır. Odur ki, buyurulur ki, Ramazan deyil sadəcə Ramazan gəldi deməyin, mübarək Ramazan ayı və yaxud Ramazan ayı gəldi deyərək buyurun. Çünki bu daha doğrudur. Və ümumiyyətlə biz əgərləri bütün il boyunca ola bilər ki, məsələn, gözümüzdən qaçan və ya yayınan və ya bilərəkdən etdiyimiz hər hansı bir işləri çatdırmamışıq və ya səhlənkarlıq eləmişik, məsuliyyət daşımamışıq. Bu ayda bizi üçün böyük bir fürsət verilir və bu elə bir fürsətdir ki, Allah Taala mütal bu ayda hər bir bizim ən elementar, ən balaca olan addımımıza da savablar bəxş edəcəyini söz verir, vəd verir. Baxırıq, görürük, buyurulur ki, oruç tutanın nəfəsi Allahın məhzərində deyir, müşkdən ki, cənnətin ən gözəl qoxusudur, deyir, orucunun aldığı nəfəs müşkdən də ətirlidir, buyurulur. Yuxusu ibadətdə qeyd olunur ki, məsələn, adi vaxtda insana gəl yatarsa, onun üçün nə savabı var, bəli, nə günahı var, nə savabı var. Amma oruclu halda və məxsusən də Ramazan ayında yatanın qeyd olunur ki, onun yuxusu ibadətə qeyd olunur. Sanki həmin anda o namazdadır və ya Quran oxumaqdadır. Və yaxud da ki, bir gecəsinin istənilən Ramazan ayının, bu hədislərə söykənən kəlmələrdir, istənilən Ramazan günlərinin hələ, qədri gecələrinin hələ ona toxunmuruq, istənilən günlərindən olan bir gecəsini əhya saxlayaraq ibadətdə keçirmək buyurulur ki, digər aylarda olan 70 günün gecəsinin ibadətinə bərabərdir. Nə qədər fəzilətli bir aydır. Və ümumiyyətlə, əgərlər biz baxsaq ki, oruc məsələsinə, oruc məsələsi bilirik ki, İslamdan öncə də qeyd olunmuşdur və digər peyğəmbərlərə də əmr olunmuş ibadət növlərindəndir. Amma məxsusən Ramazan ayı İslam aləmində qeyd olunur və biz bilirik ki, digər səmavi kitablar da Ramazan ayında nazil olması gəlməkdədir bizə məlumatlar və məxsusən bu ayın bərəkətini sanki Allah Taala bütün dolğunluğu ilə istəyir ki, ümmətə bəxş eləsin, bəşəriyyətə bəxş eləsin və hər kəsi çox gözəl bir dəvət üslubu var. Gəlin, yetər ki, gəlin və mən sizə hər şeyi verəcəm. Elə bir dəvətdir ki, heç bir təmənnasız və bəxş etməklə bağışlayacağım, bütün günahlarınızı əff edəcəm. Və siz bu aydan, hətta hədislərdə buyurulur ki, bir kəs ki, deyir, bu ayda bağışlanmasa, onda vay olsun. Yəni, digər aylarda bağışlanması artıq sual altındadır. Bəli, çünki həqiqətən də o qədər fürsətlər
insanı. Her fürsəti dəyərləndirmək lazımdır. Burada bir incə məqama toxunmaq istəyirəm. Bu yaxınlarda məhz bu ailə bağlı müzakirəmiz var idi, söhbət edirdik. Və xanım enerjidən söhbət gedirdi. Kainat bir enerjidir, biz hər birimiz bir enerjiyi, hər şeyin bir yansıması var. Və müəyyən texnikalar tövsiyə olunurdu ki, məsələn, deyək ki, teta dalqasında insanın enerjisinin yenilənməsi, şifalanması. Dinlədikdən sonra dedim ki, haqlı ola bilərsiniz, amma Allahın verdiyi fürsət qədər deyil. Yəni, sizə bir teta dalqası lazımdırsa, gecə namazından ötə bir dalga yoxdur həqiqətən də. Yəni, saat 3, bütün elmlər bugün ispat edir ki, gecə saat 3-dən sübh əzanına qədər, günəşin çıxmasına qədər olan, yəni yer üzündə, kainatda bir enerji var. Və sizin dediyiniz kimi, yatmaq belə ibadət sayılan bir aydayıq və insanın kimyası belə dəyişir, düşünün, yəni o dərəcədə fürsətli bir aydayıq. Hətta siz bu nöqtəyə toxundunuz. Mən istəyərdim, burada bir qeydim var idi ki, hətta dünya yəni səviyyəsində hal-hazırda bu dəqiq müasir dövrümüzdə orucla müalicələr artıq təbii. Bəli. Və ən çox mən araşdıranı gördüm ki, Rusiyada məsələn Sibirdə xüsusi xəstəxana var ki, orada orucla müalicə eləyirlər insanları, su müalicəsi. Əlbəttə ki, müasir dövrümüzdə bu orucla müalicələr su ilə və yaxud meyvə ilə və yaxud az kalorili qidalarla təmin edirlər. Və biz görürük ki, günümüzdə Hindistanda da və Çində də yəni oruc tutmaq növləri var. Yəni bu cürlə bir müalicə növləri var və müxtəlif formalardadır. Su ilə oruc var, meyvə ilə oruc var, az kalorili qidalarla oruclar var. Və bir nüansı da yəni fikrimi yəni cəlb elədi ki, Alman professoru var, Hotta Buchingel. Deyirlər ki, o deməli xroniki artrit xəstəliyindən əziyyət çəkirdi və hətta artıq əlil arabasına artıq möhtac olmuşdu. Və bu şəxs öz üzərində işləyərək bütün müalicə növlərini, yəni müasir müalicə növlərinin hamısını təcrübə etdikdən Aha. sonra artıq bir şeyə nail olmadığını gördükdə oruc ilə öz üzərində Hı-hı. müalicə aparır və buna nail olur. Yəni özünü müalicə etdikdən sonra qeyd edirlər ki, tibb mərkəzləri açır və dünya səviyyəsində bu şəkildə müalicələr eləməyə başlayır. Yəni oruc ilə müalicələr etməyə başlayır. Bu səhhətlə bağlı olandı ki, yəni hədislərdə də biz görürük ki, Həzrət Peyğəmbər sallallahu əleyhi və səlləm məsumlardan buyurulur ki, oruc tutun, çünki orucda sağlamlıq Bəli. Ümumiyyətlə istənilən nöqtəsinə əgərlər biz müraciət eləsək, Qurani Kərimin və hədislərin və ümumiyyətlə İslam elmlərinin, biz görürük ki, müasir dönəmimizdə nəyi də kəşf etsələr, onun mütləq gedir, söykənir, yenə də İslama və gözəl olar ki, biz İslamdan başlayaq və oradakı olan şəri hökmləri əgər doğru və düzgün şəkildə qeyd olunduğu kimi, tapşırıldığı kimi, baxın, biz bilirik ki, 183-cü ayəsindən Bəqərənin 185-ci ayəsinə qədər orucla bağlı bilgilər verilir və xüsusilə də qeyd olunur ki, xəstələr və müsafir olanlar oruc tutmasınlar. Allah mütəal hər bir şeyi düşünən bəli, Allah. Bəli, o qədər nizam, intizamla bəli. Bəli, bu yerə qədər də düşünür ki, yəni xəstə olduqda bunun insana hansı fəsadları ola bilər, yolda olduğu halda hansı narahatçılıqları yarana bilər. Bütün hər bir şeyi nizamı İncəsinə yaradan Allah, bu sahədə də təbii olaraq yenə də Allahın elminə söykənərək biz əgərlər Qurana və İslama müraciət eləsək, heç vaxt yanılmadığımız kimi bəli. Yanılmarıq. Və xüsusi bir nüansı daha diqqətlərinə çatdıraq oruc tutanlarımızın ki, həqiqətən də Allah o qədər nizam intizamla hesablayıb hər şeydə olduğu kimi oruc tutmaqda mövsümə görə saatı ilə yəni hansı Bəli. Saatda insanın vücudunda hansı dəyişikliklər olur. Bugün məsələn müasir dietoloqlar araşdırır və bir mənalı şəkildə qəbul edirlər ki, həm bərəkətli bir ayda mənəvi olaraq yenilənmə, Bəli. Həm də fiziksel olaraq yenilənmədə xüsusi bir detayları var. Səhər hansı saatda qalxıb, hansı saatda yeyəcək və harda bitəcək. O ərəfədən axşam iftara qədər insanın bədənində dəyişiklikləri izah edirlər tibbi cəhətdən və deyirik ki, əlhəmdülillah, Allahdan başqa həqiqətən kainatı bu incəliklə düşünən bir
sistemi yoxdur. Elhamdülillah. Biz deyirdik ki, ümumiyyətlə oruc insan ilə belə deyək ki, Allah bu aləmdən o biri aləmə bir bizi insanın bir rabitəsidir. Nəyə görə biz buradan həm bədən olaraq, fiziksel olaraq, həm ruhi olaraq, mənəvi olaraq özümüzü sanki hazırlayırıq ki, istənilən halda, yəni dünyadan insan yaşadığı dönəmdə doğru düzgün, yəni qidalanaraq, fizioloji olaraq sağlam olduğu kimi ruhi sağlamlığa da ehtiyacı var. Və biz bu dünyayla kifayətlənmirik. Bu dünyadan digər aləmə keçid eləmək üçün ruhumuzu da hazırlamış olur. Və bunların hamısı bir arada Ramazan ayında özünü tapmaqdadır. Çünki Ramazan ayı biz görürük ki, məsələn, digər dinlərdə 3 gün olubdur. Bəzi dinlərdə 7 gün olubdur. Amma məxsusən alimlərin özləri də indi sübut edirlər ki, düz bir ay boyunca insan sanki bədənində təmizlənmə prosesi gedir. Həm bədən üzvləri olaraq, həm insanın fikri, düşüncələri olaraq və insanda bilirsiniz necə, elə bir negativ enerjilər də uzaqlaşır. Eyni sanki o aydan çıxanda insan bütün o pis düşüncələrdən, pis auralardan uzaqlaşır. Və hətta biz məsələn, amma bunu yaratmaq, çalışmaq lazımdır. Bu sadəcə öz-özünə gələn bir şey deyil. Biz baxırıq, məsələn, rəvayətlərdə görürük ki, məsələn, o rəvayətlərdə qeyd olunur ki, iki oğlan daxil olmuşlar və görürlər ki, bir kişi oturub yemək yeyir. Bu da Ramazan ayında baş verirmiş və ərz eləyirlər ki, bəs siz Ramazan ayıda oruç tutmursunuz. Deyir, yox, mən orucam. Buyururlar ki, oğlanlar baxa-baxa qalırlar ki, bəs bu necə baş verir? Deyir, kişi onların sualının qarşılığında deyir ki, mən dilim olaraq dilimə hakim oldum, dilimə oruc elədim. Gözüm olaraq naməhrəmə baxmadım, dilimdən nalayıq ifadələr və ya qeybət falan işlətləmədim. Qulağıma hakim oldum və mənə uyğun olmayan, mənə lazım olmayan ifadələri, sözləri eşitmədim və əllərimə hakim oldum, vücuduma hakim oldum. Və kişi onlardan soruşduqda ki, bəs siz orucsunuz, deyir, oğlanlar oruc olmaqlarına baxmayaraq deyirlər ki, yox, biz belə bir oruc deyilik, yəni. Bəli, baxmayaraq ki, sadəcə mədəni aç saxlamaqla olur. Mədə ac qalmaqla, susuz qalmaqla olsa da, amma bunların heç birinə riayət etməmişik. Bəli, demək burada ki, da bir sözünüzü kəsəcəm, üzr istəyirəm, bir incə məqama toxumaq istəyirəm. Məsələn, bugün müasir terminlə desək, bu aura təmizləmə, biosahə ilə bağlı təmizləmə və bir çox xəstəliklərin artıq təsdiq olunur və qəbul edilir ki, psixoloji səbəblər var. Məsələn, mədə həzimsizliyinin, bir sual verin gözünüzə ki, gözünüz nəyi görməkdən həzm etmək istəmir? Nəyi görməkdən xoşlanmır ki, mədə onu həzm eləmir? Qulaq nəyi duymaqdan istəmir? Yəni, o qədər maraqlıdır ki, vücudun canlı dili və onun duyğu ilə ifadəsi və sonra təkrar mədədəki, bədənin digər orqanlarındakı ifadəsi ağır olaraq çıxması. Həmin o məsələlərdir ki, orucda bu özünü qabarıq şəkildə göstərməyə başlayır. Ümumiyyətlə, insanın informasiyanı qəbul etdiyi üzvlərinə diqqət etməyi bacara bilsə, demək olar ki, vücudunu idarə etmə onun öz əlində olur. Amma o qəbul etmək ki, informasiya biz bilirik ki, birinci növbədə gözdən gəlir və qulaqdan gəlir və birinci olaraq daxil olduğu məkan beyindir. Və insan beyninə əgərlərə hakim ola bilsə və orada delit knopkasını basa bilsə, ona lazım olmayan məsələlərdə, o zaman vücuduna ötürməyəcək və nəfsi bundan əziyyət çəkməyəcək. İnsanın istər əxlaqi olaraq, istərsə də ümumiyyətlə fizioloji olaraq problemləri bundadır ki, insan beyninə gələn informasiyanı lazım olduğu yerdə olar mı, olmaz mı təyin edib və orada iradəsini göstərməyə bacarmır. Amma Ramazan ayı elə bir aydır ki, və orucluq ayı elə bir aydır ki, insanda iradə formalaşdırır. Və hətta o qədər insanda böyük bir iradə formalaşdırır ki, məsələn, biz bilirik ki, digər aylarda haramları etmək olmaz və bunları etməməliyik. Amma Ramazan ayı elə bir iradə formalaşdırır ki, hətta sənə halal olan, bəli, halalları da özvə haram etməklə müəyyən bir vaxt çərçivəsində Allahın sənə icazə, Allah mənə bunu icazə vermir və baxmayaraq ki, bu halaldır və mən bundan istifadə eləyə bilərəm deyir, amma etmir. Niyə görə? Öz iradəsini Allahın istəkləri altında formalaşdırır. Və bu da ona qarşıda olan ilində il boyunca ona köməkliyi eləyir. O da ki, bu aydakı o biz başlanğıcda dedik ki, Quranın baharıdır. Ümumiyyətlə, Quran özü nədir? İnsanın belə deyək də yaşam tərzinin konstitusiyasıdır. Və
orada bizə qeyd olunanları biz Ramazan ayında düzgün şəkildə yerləşdirə bilsək və düzgün əkin biçin apara bilsək öz üzərimizdə, o zaman meyvələr də çox gözəl bəhrə verəcək qarşımızda gələn il boyunca. Və ümumiyyətlə, o ki, biz dedik nöqtələr ki, var idi ki, mühüm nöqtələr idi, bir neçəsini qeyd elədik və buyurulur ki, orucluğunun bir neçə sevinci var, iki sevinci var və bu iki sevincli anı hansıdır? Biridir iftar zamanı olan o sevincli anıdır və biri də Allahına qovuşan, o rəhmətinə qovuşan anı çox sevincli anıdır. Və bir fəlsəfəsi də qürbət qəsdi ilə olmaqdır. Və buyurulur ki, ümumiyyətlə cənnətin bir rəyyan adında bir qapısı vardı ki, məxsusən orada səsləndiriləcək ki, oruç tutanlar, oruç tutanlar olaraq dəvət olunacaq. Aha. Və o qapıdan ancaq məhz oruç tutanlar keçəcəyi buyurulur ki, bu da çox gözəl bir sevincli bir xəbərdir və qürbət qəsdi ilə tutulması ki, burada məsələn biz görürük ki, insan digər ibadət növlərini göstəriş ola bilər və orada bir müəyyən bir riya qarışmaq ehtimalı var. Düz orucda da məsələn əgər deməyənə qədər ki, mən orucam, amma burada heç kim, yəni burada riya və göstəriş yoxdur. Amma məsələn namazda bunu göstəriş orada bir riya qarışa bilər və yaxud zəkatda yenə də bunu görmək mümkündür və digər işlərdə ki Allahın əmrlərindən digərlərində bu riyanın qatışmağı mümkündür, amma oruc qürbət qəstinin tamlığıdır, ixlasıdır, yəni tam olaraq insan burada qürbəti qəsti ilə əda eləyə bilir ibadətini və buyurulur ki, bu elə bir aydır ki, bu ayda cənnətin bütün qapıları açılacaq və bu elə bir aydır ki, cəhənnəmin bütün qapıları bağlanacaq. Bir fəziliyyəti də budur ki, şeytanlar zəncirlənəcək bu ayda. Əlbəttə ki, insan özü onların zəncirlərinin açılmağına kömək etməsə digər əməlləri ilə. Və buyurulur ki, orucluq, Ramazan bir qalxandır. Amma digər hədisdə buyurulur ki, məgər ki, bu qalxanı zədələməyəsiniz. Sual edirlər ki, bəs bu qalxanı biz necə zədələyə bilərik? Buyururlar ki, yalan və qeybət ilə. Yalan və qeybət, çünki insanın bütün vücudu oruc olduğu kimi dili də oruc olmalıdır və əgərlər bu naqislikləri dilinə gətirərsə, artıq müəyyən bir zədələr dəyəcək bu qalxana. İnsanın heç bir bəhanəsinə yer verilməyən bir aydır. Çünki bizim ən böyük düşmənimiz ki, olan deyirik şeytandır. Bəli, bəli. Ki, hər an yanımızdadır. Allah şiddətlə bunu bizə xatırladı. Bəli. Və o şeytan zəncirlənib. Yəni, bəhanəmiz yoxdur. Özümüzlə baş başayaq. Bundan gözəl fürsət bəli. Yoxdur məncə. Və buradan nəticə nə olur? Aha. Yəni, insanın özünün özünə qayıdış aydır. Eynilə, bəli. İnsanın fitrətinə qayıdış aydır. Və o fitr bayramı ki, biz qeyd edirik. Eynilə. Orada buyurulur ki, fitr sözünün əsas mənası odur ki, İnsan bütün ay boyunca təmizləndi, paklandı, Allahına qovuşdu. Yəni nəyə? Fitrətinə qovuşdu. Allah insanın fitrətini necə yaratmışdı? Pak və münəzzəh, təmiz olaraq və öz nurundan hər bir fitrətə üfürmüşdü. Və biz yaşadıq müddətcə o fitrəti müəyyən səbəblərdən körləyirik. Amma hər Ramazan ayında Allah bizə bir fürsət verir ki, siz fitrətinizi təmizləyin, paklayın və o fitr bayramına fitrətinizə qovuşaraq çıxa bilərsiniz. Bəli, və buradan məlum olur ki, insanın özünə qayıdışıdır bu ay. Allah inşallah ki, bizləri doğru düzgün şəkildə Ramazan ayının bütün feyzini yaşamağı nəsib eləsin. Amin, nəsib. Sonda bir sual verəcəm. İzləyicilərimizdən ən çox ünvanlanan suallar olur ki, sizə də bu suallar ünvanlanır. Məsələn, ki biz dedik iki şəkildə Ramazana icazə verilmir. Bir çox xəstə olunarsa artıq həkim icazə vermirsə ac qalmağa, bir də misafirdirsə, əgər bir yerə qonaq gedibsə, bu qonaq getmə müddəti neçə gün olur və neçə gündən sonra artıq oruc vacib olur? Bunda nəzərə alaq. Deməli, əgər ki insan evdən niyyət edib çıxdıqda ki, 10 gün bir yerdə qalacağım və o 10 gün bir yerdə qalacağı yerə getmək üçün tam olaraq qətiyyətdir ki, məsələn, orada 10 gün və ya 10 gündən artıq qalacaq. Fərsəx deyilən 8 fərsəx var. Yəni, çıxdığı məkandan, evindən çıxdığı yerdən 8 fərsəx artıq tamamlanandan sonraki çıxdı ki, bu da alimlərin görüşünə görə kilometrlərdə bir neçə kilometr fərq
eləyir. O müraciət eləməlidir və baxmalı ki, neçə kilometrdir. Və 8 fərsəxdən artıq olduqdan sonra çıxanda artıq onun ki 10 gün qalmayacaqsa artıq müsafirdir. Yox, amma əgərlər niyyət eləyib ki, məsələn, mən 10 gün və ya artıq qalacamsa, o zaman orucu yerindədir və pozmağa ehtiyacı yoxdur. Bəli, 10 gün içərisində də orucunu tutmalıdır. Bəli, 10 günün içində də orucludur. Amma yox, əgərləri 10 gündən az bir işi varsa ki, bu ola bilər 2 gün, 3 gün və yaxud 7 gün, fərqi yoxdur. O zaman müsafirdir, orucunu da tutmur. Bəli. Amma oruclu şəkildə, məhz Ramazan ayı olduğuna görə, evindən ta o sərhəddə qədər oruclu olur. Amma o sərhəddi keçdikdən sonra artıq orucu pozulur və tutmağa da ehtiyac yoxdur. Aha, bəli, çox gözəl. Təşəkkür edirəm bizə bu mübarək Ramazan ayında. Vaxt ayırdınız, gəldiniz, suallarımızı cavablandırdınız. Allah ibadətlərinizi təkrar qəbul etsin. Cümləmizin, cümlə müsəlman ümmətinin Allah təala inşallah oruclarını, namazlarını, dualarını, zikirlərini qəbul etsin. Çünki bu ay həqiqətən də dua ayıdır və çox tövsiyə olunur ki, bu ayda çoxlu dua eləyin, çoxlu zikir eləyin və mən dua edirəm ki, inşallah ki, Allah ölkəmizi, dünyamızı salamat eləsin və ağamızın zuhurunu acil eləsin inşallah. Amin. Təkrar təşəkkür edirik və Lalə müəllimənin ilahiyyatçı qonağımızın dualarına amin deyərək əziz izləyicilərimiz incə məqam verilişini burada sonlandırırıq. Gələn görüşə qədər sağ olun, Allahla bərabər olun, ibadətləriniz qəbul olsun.